Erməni və ya müttəfiq Dağlıq Qarabağ qüvvələri Dağlıq Qarabağ üzərindəki 6 həftəlik müharibə dövründə Azərbaycandakı yaşayış məntəqələrinə edilən hücumlarda dəfələrlə geniş şəkildə qadağan edilmiş çoxlu silahlardan atəşə tutub. Silahların ayrı seçkilik etməməsi səbəbindən kasetli döyüş sursatlarının istifadəsi müharibə qanunlarını pozur. Human Rights Watch kəşfiyyatı Noyabr ayında Azərbaycanda səfəri zamanı 3 bölgədə mülki əhaliyə qarşı 4 kasetli raket hücumunu sənədləşdiriblər. Human Rights Watch'un Avropa və Orta Asiya direktoru Hayk Williamson bu silahların istifadəsini yol verilməz və vəhşilik adlandırıb. Eyni zamanda direktor hər iki ölkənin bu silahların istifadə edilməsi ilə bağlı öhdəlik götürməli olduqlarının vacibliyini qeyd edib. Hücumları sənədləşdirən təşkilat, hücumlara məruz qalmış yerli sakinləri şahid kimi dinləyib. Mən özüm bura gizlənmişdim, burada gəldi simit raketlərin kasetalarıydı. Bütün haradasa 8 dənəsi, 7 dənəsi bizim bu əraziyə düşdü. Özüm gizlənmişdim, çıxmalım. Sakitləşəndən sonra çıxdım ki, yəni bu vəziyyət alıb. Yəni, kəftədə yaxşı edir, şükür Allaha. Hələ də çıxmamışam, atalarla buradayam, elə burada qalıram, çıxmıram, yer yoxdur, gedək, qalaq. Faciəsi oldu, 5 oktyabr günü dəhşətli, həqiqətən dəhşətli faciə oldu. Şükür bugünə ki, balım sağ salamatdır, qılçasından yaralandı, qəlpə girdi qılçasına, qabaq hissəsinə qəlpələr girdi, yəni ki, qabaqda da qəlpə izləri var, yarası. Şükür bugünə ki, evimiz, eşimiz, aynalarımız ziyan oldu, aynalarımız dəhşətlər oldu. Yine de evimizde işimizdeyiz.